Zəfər günümüzə artıq 4 gün qalıb. Müharibə dəhşətləri xalqımızın taleyinə kədərlə yazılsa da, əslində unudulmayan fəxarət hissi yaşanan bir tarix də bəxş etdi bizə. Zəfər gününü. Bugün bir daha həmin tarix xatırlandı. 44 gün yaşanan həyəcanın sevinci yada salındı. Özü də vətən müharibəsində iştirak etmiş bir qrup hərbi qulluqçu ilə. 44 günlük tarixdən danışdıqca danışır, həmin günləri sanki yenidən yaşayırdı. Polkovnik leytenant Seymur Abıyev deyir, döyüşlərdə iştirak etmək mənim çoxdankı arzum idi. Elə bu arzum da reallaşdı. Qələbə günü xəbəri almaq həmin gün şuradaydıq. Düzdür, bizim həmin vaxtlar o qədər də məlumatımız yox idi, amma ki, rəhbərlik tərəfindən elan oldu ki, həmin gecə Cənab Ali Başkomandanımız efirdə çıxış edirdi. Çıxışı bizə çatdırdılar ki, artıq qələbə bizimdir. Azərbaycan Silahlı Qüvvələrində xidmət edən Teyyub Dadaşovun sözlərinə görə isə döyüşlər çətin olsa da mübarizə əzmimiz bizi qələbəyə apardı. Bu çətin yolda qazanılan qələbə bizə o günləri sanki unutdurdu. 30 il ərzində düşmən güclü müdafiə xətti qurmuşdu, amma bizim əskərlərimizin mənəvi psixoloji vəziyyəti, ruhu yüksəkliyi daha güclü idi və biz bu əmri neçə ildir, 30 il ərzində gözləyirdik. Dəniz xüsusi təyinatlısı olan müsahibim Elçin Qaraşlı da müharibə xəbərini eşidəndə çox sevindiyini dilə gətirir. Biz düşmən arxasında fəaliyyət göstərdiyimiz günlər bizim digər artilleriya bölmələrinə koordinat verib və onları darmadağın etməyimiz, qrup şəklində müəyyən baskı, pusqu və yaxud da hər hansı bir strateji obyektlərin götürülməsi bizim üçün hər gün sevindirici olurdu. Təkcə qurudan və dənizdən deyil, həm də havadan ordumuz düşmənə zərbələr indirirdi. Hərbi Hava Qüvvələrinin pilotu Şamil Tağzadə 2015-ci ildən bu sahədə fəaliyyət göstərir. O həmişə nə vaxtsa döyüş olacaq və biz qələbə qazanacaq şuarı ilə yaşadığını bildirir. Onun bu arzusu da 44 gündən sonra reallaşır. Mənim uçuşlarımdan biri demək, Xanlıq kəndi tərəfində oldu. Xanlıq kəndinin üzərində uçmaq artıq bizim üçün çox böyük bir qürur hissi idi. Təbii ki, orada azad şəkildə uçmaq, öz torpaqlarımız üzərində uçurduq. Amma ki, bizi kədərləndirən nə idi orada? Biz həmin ərazilərdə uçanda baxırdıq, torpaqlarımız artıq çox bərbad vəziyyətə salınmışdı. 30 illik vətən həsrətimizə 44 gündə son qoyan hər bir hərbiçimiz bizə əzizdir. O günün sevincini yaşaya bilməyən zəfər qəhrəmanları bugün yanımızda olmasalar da onların əşyaları hazırda Hərb Tarixi Muzeyində qorunub saxlanılmaqdadır. Muzeyi ziyarət edən hər kəs isə bu qəhrəmanları bir daha yaxından tanıyır. Hürü Əliyeva, Rüfət Əliyev, İTV Xəbər.